Mərkəzi yola çox yaxın məsafədə 6 qaraj, 5 otaqlı həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. 3,2 sotda inşa olunubdur. Qeyd etdiyim kimi 5 otaqdan ibarətdir. Sənəd kupçadır, evin və torpağın yolu da asfaltdır. Videonun əvvəlində göstərdim. Həyət qapısı jalüz qapıdır. Həyətdə besetkası və sanitar qovşağı da var. İpoteka üçün də yararlıdır. Yerləşmə yeri Sabunçu rayon Savalan qəsəbəsinin giriş hissəsidir. Araz marketə və mərkəzi yola çox yaxın məsafədədir. Həyətdə ağac və güllər də əkilib, istilik sistemi kombidir, kombisi də quraşdırılıb və bu həyət üçün sanitar qovşağı tam təmirli həyət evi. Həyət qapısı da qeyd etdiyim kimi jalüzdür. Sağ tərəfdən də evin arxa hissəsinə keçid mümkündür. Qarajla birlikdə həyətə bir neçə maşın rahatlıqla daxil olur. Savalan qəsəbəsinin giriş hissəsi. Kombisi və bu da digər yardımçı otaqlara keçid. Hansı ki təmir olunsa ümumi 7 otaq olacaq. Və burada dəhliz hissəsi, döşəməsi laminatdır, dekor güzgüsü. Sağ tərəfdə mətbəx, mətbəxdən də eyvana çıxışı var. Sənədlər də qeyd etdiyim kimi qaydasındadır. Giriş hissə də mərkəzi yola da çox yaxın məsafədədir. Bir yataq otağı, ikinci otaq, üçüncü yataq otağı, dördüncü otaq, hamam və sanitar qovşaq ikisi birlikdə aksesuarlar da quraşdırılıb, yeri də istif oldu, duş kabinin yeri də düzəldilib və qonaq otağı. 4-ün 8-ə inşa olunub qonaq otağı. Evin qiyməti 160 min manat, sənəd kupça, yerləşmə yeri Savalan qəsəbəsinin giriş hissəsidir. 3,2 sotda 5 otaq, 6 qaraj. Tam təmirli həyət evi. Real alıcıya da endirim olunacaqdır. Qazı, suyu, işığı da daimidir, yolu da asfaltdır. Qiymət 160 min manat. Əlaqə nömrəmizdə başlıq hissədə yerləşdirilibdir. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.